Neçə gündür ki alınan 11 yüksəkliyimizin geri qaytarılması ilə bağlı iddialar səslənir. Bəli, bu söhbətdir Sevinç xanım. Elə heç bir elə bir söhbət yoxdur. Geri qaytarılması kim qaytarıb, hara qaytarıb? Əskərlərimiz yerindədir. Sadəcə onlara düşmən dezinformasiya buraxırdı ki, biz onları mühasirə almışıq, bunlar onlara yemək gətirə bilməyəcəklər. Ay nə bilim, haradadır sizin o belə tərəflədiyiniz xüsusi təyinatlı. Hər şey, yəni, belə deyək də, plan üzrə gedir. Nə mənada plan üzrə gedir? Yerlər dərk edilir, əskər və zabitlərimizə o təminat işləri həyata keçirilir. Sözsüz ki, çatışmazlıqlar var. Yəni, biz burada da, yəni daxildə də bəzi rəsmilərlə belə ünsiyyətdəyik. Onlara deyirik ki, bu filan məsələləri biraz tez eləmək lazımdır. İndi sosial şəbəkə üzərində bəzi dostlarımız deyir ki, yenə də savaşda olduğu kimi gəlmək zabitlərimiz üçün o yerlərə, təzə yerlərə, avtomobil təkərləri, o işlənmiş təkərlər yığaq, sonra nə bilim, bəzi yardımlar aparaq. Ən azından müəyyən işlər, yəni, biraz sürətləndirilməlidir. Problem yoxdur. Yəni, onu düşünmək ki, bilirsiniz necə dedi, adamın üzr istəyirəm o ifadənə görə. Asasına gülərlər ki, yəni, hamımıza gülərləri. Yəni, uşaqlar gedib, o bu yana əziyyət çəkiblər, kilometrlərlə lazım olan nöqtələrə gediblər və indi geri çəkilmə, niyə geri çəkilmə, niyə geri çəkilməlidir? Ona görə elə bir şey eşitməmişəm. Yəni, hətta bundan sonra ola biləcək hadisə əgər olacaqsa belə, mən şəxsən birinci qınayanlardan biri olacağım ki, yəni bu, bilirsiniz, absurddur.